Əziz dostlar, siz mütləq Azərbaycana gəlməli söz. Çünki bizdə dəniz var və dəniz yayla çox superdir. Və siz Azərbaycana gələndə mən sizə Gizli qalasını göstərirəm. Bu çox super bir şeydir. Və çünki Slovakiyada dəniz yoxdur və Azərbaycanda 10 milyon adam yaşayır və bizdə adam çox şad və əktəri var və açıq adam var. Azərbaycanda ancaq bir katolik kilisəsi var və amma oraya çox az adam gəlir, çünki bizdə çox adam musulmandı var və bizim kilisəsi bir ailə kimidir, çünki hər kəsi hər kəsini tanıyır. Əziz uşaqlar, siz Azərbaycana gəlin və mən sizi dənizə apararam.